Salam, hər vaxtınız xeyir. Bəli, biz hal-hazırda insan resursları və idarə etmə forumundayıq. Bu forum qeyd edim ki, ümummilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunub və əsas məqsəd ən son inkişaf və yeniliklərə diqqət yetirmək, innovativ, işgüzar və səmərəli təcrübələri paylaşmaq, eyni zamanda peşəkar mühitdə ümumi mövzuları müzakirə etməkdir. Və forumda 10 xarici yerli idarəçi ekspertin iştirakı ilə liderlik vizyonu, innovativ inkişaf və strategiyanın icra edilməsi, Koçvari yeni nəsli idarə etmə, loyallıq və motivasiya kimi mövzularda panel müzakirələr təşkil edəcək və forumda 300-dən çox müxtəlif dövlət, özəl müəssisələrdə çalışan işgüzar şəxslər, insan resursları üzrə peşəkarlar da daxil olmaqla 500-dən çox şəxs iştirak edir. Onu da qeyd edim ki, vətəndaşlara xidmət və sosial innovasiyalar mərkəzinin dəstəyi ilə keçirilir. Forum təxminən bir neçə dəqiqədən sonra öz işinə başlayacaq. Hələlik bizdən bu qədər informasiya çatdıracağım informasiyalar bunlar idi. Söz yenidən sizlədir, buyurun.